Aleyküm dostlar. Rayondan 1,5 kilometr uzaqlıqda, düz meçidin yanında belə bir gözəl villamız var. Günlük kiraya verilir. Hər cür şəraiti var. 15 nəfərə qədər də adam saxlaya bilirik. Çöldə bir dənə qəşəng belə sanuzeli var. Həyət baca yığışdırılıb. Ev budur. İndi evin daxilini də çəkib göstərərik. Evin daxilinə bu evə girən kimi bu evin giriş hissəsi qonaq otağı, geniş otaq, sağ tərəfdə mətbəx, böyük qonaq otağı böyüklüyündə mətbəx var burada. Hər cür şəraiti var. Paltar yuyan maşını, soyuducusu, mətbəx mebeli. Buradan keçirik. Yan bir dənə yataq otağı burada var. Bundan sonra keçirik ikinci mərtəbəyə. Otağından sonra keçirik ikinci mərtəbəyə. Belə gözəl pilləkənlərlə qalxırıq. Yenə burada böyük dəhliz, dağ mənzərəsi, hər cür meyvə ağacları da var. İstirahət üçün çox gözəldir. Burada böyük sanuzel var. İsti su daimidir, kombi iləndir. Keçirik. Yataq otağı, kondisioner var. Yenə yataq otağı. Yenə yataq otağı. Yenə yataq otağı. 4 yataq otağı, bir dəhliz, bir sanuzel, ikinci mərtəbədə belə yuxarıdan da gözəl mənzərəli balkonu var.